Hər kəsə salam. Bu gün sizə Microsoft Word şablonlarından istifadə etməklə 3 qatlıq broşurun hazırlanmasını öyrədəcəyəm. İlk olaraq Microsoft Word-ü açaq və seçə biləcəyiniz nə qədər müxtəlif şablon olduğunu baxaq. Bugünkü dərsdə broşuru hazırlayacağımız üçün axtarış hissəsinə ingiliscə broşur yazacağam. Budur. Seçə biləcəyiniz seçimlərin hamısını görürsünüz. Bu gün biz 3 qatlıq broşuru hazırlayacağıq. Ona görə də mən buradakını seçəcəm. Şablonu seçdikdən sonra açıldığıda görəcəksiniz ki, əslində 2 səhifə var. Bu ona görədir ki, biz iki üzünə çap edəcəyik. Bu arxa üz, bu isə broşuradın daxili olan ön üz olacaq. Artıq broşura üzərində dəyişiklik edə bilərsiniz. Məsələn, şirkət adı, ona uyğun alt yazı, bizimlə əlaqə hissəsi, mənim nömrəni daxil edirəm. E-mail ünvanı və veb ünvanı. Həmçinin şirkət haqqında məlumat hissəsində istədiyiniz məlumatları daxil edə bilərsiniz. Broşurada dəyişmək istədiyiniz bütün mətnləri dəyişdikdən sonra mən şəkilləri də dəyişmək istəyirəm ki, bizim şirkətə aid təsvirlər əks olunsun. Bunun üçün şəklin üzərində sağ düyməni klikləyib Change Picture, Şəkli dəyiş seçirik. Sonra həmin yerə qoymaq istədiyimiz şəkli seçirik. İndi daha yaxşı oldu. Buradan istədiyinizə uyğun olaraq ölçünü dəyişə və fırlada bilərsiniz. İndiki halı üçün belə yaxşıdır. İndi eynisini bu şəkildə etmək istəyirəm. Əla. Buradan Şəkir loqosunu və eyni zamanda qalan iki şəkli də eyni üsulla dəyişə bilərsiniz. Son olaraq bütün redaktə işləri bitdikdən sonra yuxarıdan fayl save as, yəni yadda saxla seçəcəyik və ad yazacağıq. Məsələn, Gül firması Yadda saxlayan ki, bu broşuranın düzgün şəkildə hazırlanması üçün iki tərəfli çap olunmalıdır.